Sabahınız xeyir olsun, Qubadlı cəmaat, mənim millilərim. Fərqi yoxdur, Qubadlını sevənlər, Qubadlını sevən başqa rayonunda sakinlər ola bilər. Hamızı salamlayıram, bax Qubadlı elinə. Bu yol Fərcan, Sərəli, Göyyal, Hərtiz, bu istiqamətə gedən yoldur. Bax, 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 bu sağımızda Dondarı kəndidir. Dəfələrlə çəkmişik, sadəcə fərqlilik ondadır ki, bugünkü tarixdir, yeni tarixdir. Bəziləri gəlir, köhnə tarixdən çəkir, hər yer bomboz paylaşır ki, bugünkü yeni görünüşdür, yerin görünüşdür. Bugün ayın 13 mayıdır, 2024-cü il. Bax, Dondarı kəndindən üzbəyüz dayanmışıq. Quşların səsini eşidirsiniz də, mən özüm susum ki, binə. Bugünkü çəkilişdə Vüqar müəllim də var, Vüqar Teymur Misyanlı, onunla müştərək köməkləşmişik Qubadlını çəkib işıqlandırmaqda. Vüqar müəllim, bir Dondarı kənd cəmaatını salamlaya bilərsiniz? Hamını salamlayıram. Bütün Qubadlılar. Çalışdığımız qədər ətraflı çəkiliş edəcəyik hər yerdən. İnşallah. Amin. Qulamir, evimiz deyirdi, na, bax, sizin ev buradadır, sizin gündə zəng edirsən ki, bizim məhləni çək, bizim məhləni çək, bax, bu sizin məhlədir. Sağlıq olsun, vaxt eləyə bilsək, məscidə də gedəcəyik. Bu da məsciddir, bax. Qaranquşlara bax, qaranquşlara.